həmişə biz İlham Əliyevi dəstəkləyirik, İlham Əliyevlə fəxr edirik. Biz seçkilər günü sizi hamımızdan xahiş edirəm, hamımız bir nəfər kimi İlham Əliyevi dəstəkləməyə çağırıram. Biz ondan həmişə fəxr eləmişik, həmişə də fəxr eləyəcəyik. Çox sağ olun, təşəkkür edirəm. Umut Tele Radio Şirkətinin rəhbəridir. 3 gündür, 4 gündür burada əziyyət çəkirik. Pilussa, burada əziyyət çəkən qardaşlarımız, dostlarımız var, binə sakinlər, binə cavanları. Mən binəli döyürəm, yəni binədə yaşayan döyürəm. Xəbərəlaq saytın rəhbəriyəm. Yəni, var olsun Mayıs qardaşımız, ondan sonra Rəhman müəllim ki, bizi də bura informasiya dəstəyi kimi veriblər. Əslində, bu günlərim Azərbaycan xalqı üçün bayramdır. Çünki niyə görə? Azərbaycan xalqı, Azərbaycan gəncliyi öz liderini seçir. Cənab Prezidentimiz İlham Əliyevi seçir. Və bizim ümumiyyətlə Azərbaycan xalqının başqa mövqeyi, başqa siyasətçisi ola bilməz. Çünki buna layiq olan bir kəs görmürük biz. Və sosial şəbəkələrdə biz fəallıq hər birimiz, bir jurnalist olaraq, gənc olaraq, biz orada erməni pərəst ki, qanları erməni qanı olan, Avropada oturub ki, öz ana bazılarını burada qoyub gedən insanlar ki var, Orduxan kimlər, biz onlara imkan verməməliyik ki, Azərbaycanı aşağılasınlar. Çünki 92-ci, 93-cü illərə nəzər salaq, Azərbaycanın bənnası var, o da rəhmətli Heydər Əliyevdir. O tikib qurub gedib və onun yolunu layiqli davam edən şəxsiyyət var. İlham Əliyev, bundan başqa biz Əli Kərimli bilirsiniz necə adamdır, öz liderinə zəhər verib öldürən adamdır, ondan bizə lider olmaz. O lider olsa Azərbaycanda, Azərbaycanı tökəcəklə Xəzər dənizinə. Onun üçün də Azərbaycanın tək lideri İlham Əliyevdir. Azərbaycanı Avropada, xaricdə, dünya siyasətçiləri arasında tanıdan onun ailəsidir. Bilirsinizmi nə qədər məktəblər tikilib Azərbaycanda son illərdə? Nə qədər əlillər evləri, uşaq evləri, nə qədər qocalara, indi Aqsaqqal çıxış elədi, Səlim müəllim də, yəni cənab prezidentə, onun siyasətinə sadiq bir insandır, ola bilər indi Aqsaqqal, sizin kağızınızı çatdırmırlar ona. Səlim müəllim də sosial layihələrlə bağlı böyük işlər görür. Bilirsiniz nə qədər qanunsuz şəkildə sosial yardım alan insanlar var idi. Hamısı Səlim Müslümov gələndən sonra düzəlib. Bunu açıq etiraf eləyək. Səlim müəllimin şəxsi cibi yoxdur ki, elə hər insana çağırsın, pul versin. Biz öyrənməməliyik ki, oturaq evdə kimsə yətirib bizə pul versin, işləməliyik. Azərbaycanda kifayət qədər iş yerləri var. Azərbaycanda kifayət qədər iş yerləri açılır. Nə qədər borçlar silinir, bu prezident seçilərinə görə döyür. Mən, valla, devlət idarəsində işləmirəm, nə də ki, devlətdən bir maaşım yoxdur. Nə də ki, Yeni Azərbaycan Partiyasının üzvü deyiləm, jurnalist olduğuma görə bir tərəfəm. Sadəcə olaraq, adam Allahla danışar. Mən 90 yüz istəyirəm də, indi burada bilirsiniz nə fərdir. Mən açıq etirafı, biz bu prezident seçkiləri ortaya çıxandan, meydana gələndən biz sosial şəbəkələrdə vuruşuruq. Və mənim orada şəxsi yazılarım var. Mən onları dəvət edirəm, o Avropadakı Azərbaycan, tək olar İlham Əliyevi pisləmirlər, Azərbaycana pisləyirlər. Hamımız kişi kimi, insan kimi, vətənpərvər insanlar kimi, Azərbaycanın çörən yemiş insanlar kimi, ulu öndərimizə sadiq insanlar kimi onlara qarşı mübarizə aparmalıyıq. Və mən şəxsən dəvət elədiyim insanlar var. Qarabağda canın qoymuş insanlar var, General Əli bəy deyirlər, yəni var olsun, Allah kömək olsun. İradə xanım Polat var, QYK rəhbərdir, yəni sonra Elnur qardaşımız var, Azərbaycan idmanını dünyada tanıtmış insanlar var burada, yəni Sevinç xanım Tofiq qızı var burada, yəni vətənpərvər bəstələri ilə dünyaya səs salıb bu yaxında. Yəni, qardaş Türkiyə ilə bağlı bir layihə eləmişdi. Valla, bizim saytlar elə də vermədir, amma Türk saytları, Azərbaycan saytlarından biz verdi yanda. Amma Türk saytlarının hamısı verdi. Bu bizim qələbəmizdir. Anar müəllim, vətəni sevən bir şairdir. Bizim şair qardaşımız oturub orada. Yəni, televiziyalarda tez-tez olduq biz şairlə. Yəni, hamıza minnətdaram, dərin təşəkkür eləyirəm. İnşallah, mən şəxsəm özüm, ailəm, mənə məxsus olan insanlar, bunu nə yalfaqlıq kimi başa düşməyin, nə də qorxaqlıq kimi başa düşməyin. Mən kişi kimi deyirəm, bizim İlham Əliyevdən başqa namizədimiz yoxdur, o elə bilməz.
Çok sağ olun. Allah sizleri var eylesin. Bağları sağ olsun. Özünüz var olun. Hemşe Azerbaycan'ın vatandaşı kimi yüksekte olun. Bizim her birimiz bugün hoşbakt insanız ki biz Azerbaycan vatandaşıyız. Bugün bu hoşbaktçılığı bize nasip edin. Heydar Aliyev siyasetidir. Ve Heydar Aliyev duası İlham Aliyev duasının davamcısı. Bugün dünya siyasetinde İslam'ın hilası bile Heydar Aliyev siyasetinden asılıdır. Bugün dünyada büyük devletlerin Azerbaycan'a dost olması Heydar Aliyev siyasetinin davamıdır. İlham Aliyev siyasetidir. Bugün siz hamımız tesevvür ediyoruz ki büyük devletler Rusya bize düşman, İran bize düşman, diğer Ermenistan düşman, Gürcistan düşman. Bugün Ermenistan'dan başka bizim düşman devletimiz yoktu. Düşman halkımız yoktu. Biz siyaseti düzgün kurmuşuz. Biz seçimi düzgün yapmışız. Zhirinovski ne kadar aşağı veya yukarı seviyeli insan olsa da o itiraf edildi ki Azerbaycan halkı bugün düzgün seçim yönetti ve Heydar Aliyev özüne rehber seçti. Ve Heydar Aliyev siyaseti bugün Azerbaycan'ı büyük devletlerle adımlamaya, inşa etmeye sövgeli ve bugün Azerbaycan inşaatdadır. Ben de bu gelen insanlara minnettarlığımı bildiririm. İlham Aliyev'le biz fəxr edirik. Onun prezident olmağını çok istiyoruz. Bizim prezidentimiz güzel adamdır, insanlara layıklıdır. Yani prezidentimiz İlham Aliyev'e ses vermeyi sizi çağırırım. Yani biz ne diyelim? Sağ olun, minnettarım. Ben bir şey açıklama hatırlayayım, ben İsmail'denim. Özü hürmetli Molla Sağlı kendilerine. Yani Molla Sağlı kişinin kendilerine. Demek orada boya başa çatmışam. Ve cemaat 18 yaşında, ben 16 yaşındayım. Üzü düz Bakı'ya. Mende bir şey var, ümumiyyətlə. Cənab prezident hakkında, ümumiyyətlə onun yoldaşı hakkında, övladı hakkında, ümumiyyətlə o səviyyədə danışanda gerek bir, her bir çıxıcının bir mənəvi haqqı olmalıdır. Necə ola bilər ki, mən Anar Vəziroğlu, məni kətdə tanıyırlar, bilirlər ki, bəli, bu 5 qardaşlar, 4 bacıdır və s. Və fikirləşirlər ki, mənəvi haqqı var ya, yox. Bunun arxasında getmir bir, amma, üzülürəm, ekran arxasından, bilmirəm, başı böyük, başı böyük, nə bilim, nəyi böyük, yekə-yekə danışırlar. Bəyən bu, cənab prezidenti dəstəkləyir, inanın ki, rəhmətlik, Fikir Sadıq'ın güzel bir sözü vardır. Zurnanın çalanlar üç cür olur. Biri belə, biri helə, biri də helə belə çalanlar. Bəlkə o adamlar bilməyəkdən zurnanı helə belə çalırlar. Nəni? Nə cənab prezidentə, nə bu xalqa? Qəddik qədər də xeyri yoxdur. İnanın səmimi deyirəm. Hər bir insan doğulduğu kətdən ta üzü Bakıya. Çünki bazı bir Bakımız var. Buna qədər numun olmalıdır. Xalq onu tanımalıdır. İnan ki, indi niyə biz soruşursunuz ki, İlham Əliyevə verəm səsi? Çünkü hiç olmazsa dünya tanıyır. Ben tanıyorum, bacılarım tanıyır, kardeşim tanıyır vs. Söhbet onunla gelir ki, bazı adamları biz meşrulaştırmışız. Kim diyor piyada gelir, neyle gelir, ne cehenneme neyle girsin, Karagöl'e neyle girsin. Bizi yandırıp tökenlerdi yaxşı. Nedir bizi yerimizden olan? Biz Cənab Prezidente söz veririk. Biz onun ideyalını kabul edirik. Arxasınca gedirik. Yine deyirəm ki, Cənab Prezidentin Molla Sağlı doğulan Anar Vəziroğlu ihtiyacı yoktur. Onun nəsinin ne ihtiyacı var? Kardeşinin ne ihtiyacı var? Başının ne ihtiyacı var? Ve ben onların sözünü doğrultmalıyam ki, bu iştimaiyyat arasında Baba Vəziroğlu, Anar Vəziroğlu varsa, biz onu doğrultmalıyıq. En aşağısından ailemizi doğrultmalıyıq. En aşağısından yer kendimizi doğrultmalıyıq. En aşağısından İsmail'ini doğrultmalıyıq. Mən Azerbaycan'ın koyduğum bir qırağa. Azerbaycan bir memlekettir. O memleketin yersi var. Heç kim yersin olmasın. Heç kim dünyada yersiz olmasın. Məni yandırıp tökən odur ki, bəzən insanlar yeri gəldi, gəlmədi. İlham Əliyev haqqında mən onu deyə bilərəm ki, bəli, tanıdığınız insandır. Yollar çəkin, məni bir şey hiddətləndirir. Mən Anar Vəziroğlu 55 yaşım var, bir şey hiddətləndirir. Mən başqa şey görürəm qırağa. Kim evdir, kim ev yıxır öz işidir. Amma Azərbaycan yolları mənim gördüyüm, deyirsən mən, deyək ki, Rusya tarafında oluram. En büyük müqayisə aparılan yollardır bizdə. En güzel yollardır. Ve buna göre de o yolu keçende diyelim Allah'a rahmet versin. Adalya.
Ve biz bunun gücündeyik. Ve ben geçen defa dedim, hürmetli sefrimiz burada yaşayıp, Mehriban Hanım Aliyev hakkında danışanda da yine diyelim ki o insanın hakkında danışanda bir balaca çekinmeliyik. Ya hürmetle anmalıyım ya da ümumiyyətlə susmalıyım. Bəyəm əvvəlki rəhbərliklərdə at tutmaq istəmirəm. Hərənin öz yeri var, öz xidməti var. Heç kimi əsöhbət kirimi yoxdur. Bəyəm onların xanımları yoxdur. Hamısının xanımı var, onların qızları, olanları yoxdur. Var idi. Amma biz sevməliyik ki, cənab prezidentin həyat yoldaşı, birinci vice prezident, kimin şeydir? Güya dalınca aparacaq, bundan Moskova aparacaq, yoxsa Ankara aparacaq, yoxsa İrana aparacaq. Hamısı xalqındır. Deməli bu iş görürsə, biz buna kömək eləməliyik. Və yaxud da qızı, güya bunlar iş görməsə biz bu məmləkət neyə eləməlidir? Qovmalı Respublikadan heç nə eləyə bilməyəcəyik. Amma bir dəfəlik minnətdar olmalıdır ki, bəli bu insanlar xalqı qabağa aparır. Bu insanlar sadaqətlə qulluq edir. Bax, bu da bizim önəmimiz. Və mən bugün də bunu çox belə yüksək səviyyə deyirəm mən ki, mən heç kim adını tutmaq istəyirəm. Xaricə kim nə eləyir, necə eləyir, başı, əyni, qolu, böyük, özü bilər. Yenə deyirəm ki, bizim gücümüz bizim savadımızdadır. Bizim nankorluğumuzda ola bilməz, heç var. Bizim savadsızlığımızda ola bilməz. Savad olmaq lazım, əlifban təzdən başlamaq lazımdır. Bilmək lazım ki, İlham Əliyev kimdir, Heydər Əliyev kim olub, Mehriban xanım kimdir və onun qızı kimdir. Bunları təzdən oxumaq lazımdır. Leylin rəhmətli ilə belə söz demirdi. Oxumaq, oxumaq, yenə də oxumaq. Əsas bizim qayəmiz də bu olacaq ki, savadlı insanlar lazım İlham Əliyevə və biz savadın dalınca getməliyik. Və 11 seçkilərində tanımadığımız yox, tanıdığımız adama səs verməliyik. Sağ olun, çox sağ olun. Mən bəstəkar xanım kimi yalnız mən sözümü öz musiqilərimdə, öz bəstələrimdə deyirəm. Mən öz cənab prezidentimi dəstəkləyirəm və hər zaman da dəstəkləyəcəm. Çünki mən fəxr edirəm ki, mən Azərbaycanlıyam və mənim belə gözəl prezidentim var. Mən cənab prezidentimi dəstəkləyirəm musiqilərimdə. İlhamlı Azərbaycanım adlı kompozisiyamda artıq mən sözümü demişəm. Yaşasın bizim Azərbaycanımız, yaşasın bizim prezidentimiz, yaşasın Türk dünyası. Çox sağ olun. Hörmətli tamaşaçılar, hörmətli qonaqlarımız. Həqiqətən bugün belə bir təşəbbüslə burada yığışmaq həqiqətən müsbət bir haldır. Bir gənc kimi, gənc jurnalist kimi, amma sizin aranızda olmaq və belə bir çıxışları, müsbət fikirləri İrəli sürüb təkliflərinizi dinləməyə xoş aldı. Təbii ki, bir gənc olaraq mən heç bir təşkilatın üzvü deyiləm, jurnalistəm və bu jurnalist fəaliyyəti mərzində dövlətimə, xalqıma sadiq olmağa çalışmışam. Məni burada tanıyanlar bilir mənim fikirlərimdə, yazılarımda hansı fikirləri irəli sürürəm. Amma burada bir çox fikirlər səslənir ki, bu fikirləri danmaq olmaz. Hər biri realdır, hər biri gerçəkdir. Hər birimiz bir olmalıyıq, bir yumruq altında olmalıyıq və bu yumruğa görə də mübarizəmizi aparmalıyıq. Düşmən çoxdur, xarici və daxili düşmən. Düşmənlə mübarizə aparmağın yeganə yolu savaş deyil, yeganə yolu elmdir, təhsildir. Gəl elmli təhsil olaq ki, savaşımız amansız olsun. Mübarizəmiz amansız olsun. Hər birinizi salamlayıram. Bir daha təşəkkür edirəm. Sağ olun. Azərbaycan vətəndaşım, jurnalistdən qırağı mən 3 övlad anasıyam. Və qızlarımın gələcəyini fikirləşirəm və bütün Azərbaycan övladlarını fikirləşən bir analar adından danışıram ki, biz öz övladlarımızın gələcəyini fikirləşməliyik. Ən azından gələcəyini fikirləşən bir ana kimi hər kəsi mən 11 aprelde prezidentimizə səs verməyə çağırırım. Çünki bizim gələcəyimiz İlham Əliyevlə tanıdır. Hər kəsi burada olan həmkarlarımı da bir yerdə səs verməyə dəvət edirəm və çağırıram. Azərbaycanım, salam dəyərli tədbir iştirakçıları. Bugün çox burada ziyalı, xalqımın yetişdirdiyi ziyalı, dəyərli qonaqlarımız var. Mən də bütövlükdə Azərbaycanımı, üzümü tuturam bütün xalqıma. Bizi yalnız azadlıqdan xilas edən, eyləyən davamçısı İlham cənablarına səs veririk də inşallah. Mən də özüm 3 evlat anası, 8-6 dənə əsgər hazırlayıram.
6 nəvəm var, 6 oğlan nəvəm var. Mən onları yetişdirirəm ki, gələcək Azərbaycanımızı hər zaman sevmək, vətənpərvər ruhda bütün ailəmizi Azərbaycan ailəsinə lazımdır. Bir daha hər birinizə təşəkkür edirəm. Allah əmanət olun, o gün olsun. Qarabağda həqiqətən də üzümüz az qalır. Cənab Prezidentimizin əmrini gözləyirik. Biz Qarabağ bizimdir, hər zaman bizimlə olacaqdır. Minnətdarım, çox sağ olun. Bu günlərin biz bura toplaşmamızın səbəbi hörmətli cənab prezidentimiz İlham cənablarına səs verməklə bağlı toplaşmışıq. Məclisimizi ona görə davam etdiririk. Və mən də üç uşaq anasıyam. Mən, uşaqlarım da, özüm də prezidentimizi həmişə dəstəkləmişik. Və mən Azərbaycan xalqının hörmətli cənab prezidentindən başqa lider görmürəm. Ona görə mən də, uşaqlarım da hörmətli cənab prezidentimizə səs verəcəyik. Hər birinizi də cənab prezidentimizə səs verməyə səsləyirəm. Buna görə də özümü xoşbəxt sanıram ki, mən azərbaycanlıyam, belə gözəl ölkədə yaşayıram. Çox sağ olun.